Mövsümüdür deyib meyvəli tort hazırladım. Hazırlamışkən elə sizlərlə də bölüşmək istəyirəm. Qaba yumurta əlavə olunub ağırana qədər qarışdırılır. Üzərinə şəkər tozu əlavə olunur. Şəkər əriyənə qədər təkrar qarışdırılır. Üzərindən qaynar su əlavə olunur. Sonda qabartma vanilin un əlavə olunub təkrar qarışdırılır. Hazır olan kütlə soba listinə yağlı kağız sərilib üzərinə əlavə olunur. Əvvəldən qızdırılmış sobada bişirilir. Sizlər isə mütləq yaddaşa alıb hazırlayıb bəhbəhlə nuş edin. Hazır olan biskvit tam soyuyur. Krem hazırlanır. Buz kimi qaymaq qarışdırılır. Üzərinə qatılaşdırılmış süd əlavə olunur. Artıq krem hazırdır. İndi tortu yığaq. Ortadan biskvitlər bölünür, isladılır və hazır olan krem vurulur. İstədiyiniz meyvədən əlavə edə bilərsiniz. Mən bu dəfə çiyələk və çiyələk sirobundan əlavə etdim. Orta hissəsinə isə şokolad, üst hissəsinə isə banan əlavə olunur. Bu qayda ilə tortu yığırıq, bir gecə soyuducuda gözlədirik. Yaxşı olar ki, siz də tortu bir gecə gözlədəsiniz. Kənar hissələrini istəyə görə bəzəyə bilərsiniz. Mən şokolad ovuntusu əlavə etdim. Üzərinə isə ikiyə böldüyüm çiyələkləri. Üzərini jile ilə bəzəyirəm və budur. Artıq tortumuz hazırdır. Mütləq bəyənməyi, yaxınlarınızla bölüşməyi unutmayın. Hələlik.